eşidim bilin. Taymen kaşkın değilim. Öz yerim, öz yurdum. Cebrail'im işgaldan azad oldum. Şükür olsun Allah'a. Cəbrayılın işğaldan azad edilməsi bütün Cəbrayılları, onların timsalında hər kəsin təbəssümünə səbəb olan bu paylaşımın müəllifini canı könüldən sevindirir. Bəli, bütün Cəbrayılılar artıq məcburi köçkün statusundan azaddır. Şuşada qondarma rejimin başçısı özünə dırnaq arası and içmə mərasimi keçirmişdir. Baxım görüm, indi and içmə mərasimi harda keçirəcək, yaz mərasimini keçirəcək. İndi qaçıb sıçan kimi gizlənir, çıxsın ortalığa. Ermənistan baş naziri gedib Şuşada, Cıdır düzündə rəqs edir. Hesab edir ki, biz bununla barışacaq, səhv edir. Bu müharibədə Ermənistanın heç bir şansı yoxdur. Ona görə də boş və mənasız ultimatumlara sığınır. İradəmizi sındırmağa çalışan və bunu bacarmayan düşmən Azərbaycanın strateji əhəmiyyətli nöqtələrini hədəf almağa davam edir. Bu dəfə də daha çox insanların yaşadığı ərazilər, fərdi yaşayış evləri və insanların daha çox toplaşdığı ərazilər hədəf alınmışdır. Bir neçə dəqiqə əvvəl də Ağcabədi yolu istiqamətində yolun hərəkət hissəsində bir mərmi düşdü və bir nəfər yaralandı. Amerika avtomobillər vasitəsilə xəstəxanaya çatdırdılar. Amma bu heç bir halda vətəndaşımızın gözünü qorxutmur. Əksinə, əzminə əzm qatır. Ermənilərə qarşı nifrətimiz 5-10 artır. İnşallah hərbiçilərimiz erməniləri məhv eləyə gedir. Buradan da lazım olsa bütün Gəncə sakinləri adından deyirəm. Biz lazım olsa döyüş bölgəsinə də gedərik. Erməninin cavabını da verəcəyik. Dinç xalqı atəşə tuturlar, vicdansızlıq eləyirlər, alçaqlar. Bizim ordumuz onların hamısına cavab verəcək. Biz arxalanırıq ordumuza. Biz heç vaxt ermənidən qorxmuruq, qorxmarıq da. Bizə silah versələr daha doğru biz də gedib soldatlarımıza kömək çıxarıq. Bu müharibə sınağımız olmaqla birgə bizə özümüzü tanıtdı, milli kimliyimizi ortaya qoydu. Hər ötən gün saysız-hesabsız həyat hekayələrini birləşdirdi. Məhz o hekayələrin xoşbəxt sonluqla bitməsi üçün hər kəs çiyin-çiyinə verdi. Arzularımızdan möhkəm yapışdıq, bir-birimizin əlindən tutduq, boynuna sarıldıq, könlünü oxşadıq. Təəssüf ki, bütün hekayələrin sonu üzümüzü güldürmür. Amma ümidimizi üzmədik. Candan, qandan pay versək də ruhumuz haçalanmadı, əqidəmizdən dönmədik. Kim deyərdi ki, bu müharibənin qazanan tərəfi 90-cı, 2000-ci illərin körpələri olacaq? Necə deyərlər, o vaxt bu torpaqdan qucaqda gedən uşaqlar tank üstündə, əlində silah geri qayıtdılar. İndi onların bəziləri sülh göyərçininə çevrilib. Özündən sonra üç rəngli şanlı bayrağı və o bayrağa bükülmüş körpələrini bizə əmanət edib. Əmanətə sahib çıxmaqsa, damarında Azərbaycanlı qanı axan hər bir kəsin borcudur.